وَقُلْ جَاءَ الْحَقُّ وَزَهَقَ الْبَاطِلُ اِنَّ الْبَاطِلَ كَانَ زَهُوقًا. Ağalı qardaş, sual belədir ki, ümumən İslamda bir müsəlmanın mitinqə qarşı, mitinq etməyi nə qədər doğrudur? Yəni, şəriətdə belə şey varmı ki, müsəlman mitinq eləsin və buket eləsin? Belə şeylər varmı şəriətdə qardaş? إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. ما قاردش توشل كي مسلمان إزازة لدرمه mitinglərdə, nümayişlərdə iştirak eləsin. Ümumiyyətlə, mitinglərə çıxmaq səbəblərinə birinci toxunmaq lazımdır ki, insanlar nəyə görə mitinglərə çıxırlar? Ən birinci bunu bilmək lazımdır, ondan sonra onun cavabı vermək də biz üçün asan olacaq. Əgər bunu bilsək ki, nəyə görə insanlar mitinglərə çıxırlar və hansı səbəb onları vadar eləyir çıxmaya? İnsanlar öz yaşayış tərzlərindən narazı olduqlarından dolayı, qiymətlərin bahatçılığından dolayı və s. bu kimi səbəbləri ortaya qoyaraq və buna dözə bilmədiklərindən dolayı artıq neynirlər? İstəyirlər ki, mitinglərə çıxsınlar və belə güman edirlər ki, bununla çıxış yolu tapacaqlar və Allah-u Teala və yaxud da öz fikirləşdikləri, hər öz fikirləşdiyi bir yolla çıxış yolu onun üçün qoyulacaq və beləcə o insanın güzəranı düzələcəkdir. Əslində, müsəlman baxmalıdır ki, onun başına gələn şeylər hansı səbəblə gəldi? Hansı səbəblə başına gəldi? Və o hansı mövqeyi tutur o başına gələn hadisə gələn zaman? Və həmçin sonra fikirləşir ki, bu hadisə nədən dolayı onun başına gəldi? Və özündə səhvlər axtarır, özün qınayır və tövbə edir, istiğfar edir. Allah Teala Quran-ı Kərimdə buyurur ki, İnna Allaha la yughayyiru ma bi qawmin hatta yughayyiru ma bi anfusihim. Allah Teala buyurur ki, həqiqətən də Allah bir qövmün halın dəyişməz ta ki onlar öz hallarını dəyişməyənə qədər. Allah Teala bir qövmün halını dəyişməz ta ki onlar öz hallarını dəyişməyincəyə qədər. Bu ayətdə Allah Teala bir neçə bəlağı üslublardan istifadə edir ki, hamısı bu cümlənin təkid olmasına və bu cümləyə diqqət cəlb olunmağına nəzər çəkir. Ən birinci Allah Teala orada təkid ədatı ilə başladı. İnna Allah, həqiqətən də Allah. Həqiqətən də Allah bir qövmün. Mə bi qovmin. İkinci orada təkid odur ki, mə məusulə. Hər hansı bir qövmün. Hər hansı bir qövm. Həmçin, üçüncüsü qövm sözü qeyri müəyyənlikdə gəlməsi. Əlifləmsiz gəlməsi. Bunlar hamısı göstərir ki, fərqi yoxdur. Hansı qövm olur olsun, hansı zamanda yaşayır, yaşasın, fərq etməz. Madəm ki, öz hallarını dəyişməmişdilər, Allah Teala da əslə onların halını dəyişməzdir. Həmçin, Allah Teala ayənin davamında buyurur ki, وَاِذَا اَرَادَ اللّٰهُ بِقَوْمٍ سُوَنْ فَلَا مَرَدَّ لَهُ. Əgər Allah Teala bir qövüm üçün bir pislik istəyərsə, bir çətinlik olarsa istəyərsə, onu heç kim geri qaytara bilməz. Onu heç kim geri qaytara bilməz. وَمَا لَهُمْ مِنْ دُونِهِ مِنْ وَالِ Və deyil, Allahdan başqa onların heç bir dönüş yerləri də yoxdur. Demək, bu ayədən biz dərs götürməliyik. Özümüz üçün ibrət götürməliyik və mənhəc götürməliyik ki, biz belə hallarda hansı mövqeyi tutmalıyıq. Mövqey nə olmalıdır? İnsan özü öz halını düzəltməli. Və bu da Allah Teala'nın vədidir. Sadiqlərin sadiqi olan Allah Teala'nın vədidir. Əgər kim istəyir ki, vəziyyəti düzəlsin, qiymətlər ucuzlaşsın, sabitliyi olsun, əminamanlıq olsun, öz halını düzəltsin. Hərə özü özlüyündə əgər öz halını düzəldərsə və beləcə cəmiyyətin halı düzəlmiş olar. Və ondan sonra da Allah Teala göylərin və yerin, bərəkət qapılarının bizim üzərimizə açmış olar. Necə ki, başqa bir ayədə Allah Teala belə buyurur. وَلَوْ أَنَّ أَهْلَ الْقُرَى آمَنُوا وَاتَّقَوْا لَفَتَحْنَا عَلَيْهِمْ بَرَكَاتٍ مِنَ السَّمَاءِ وَالْأَرْضِ Əgər o bölgənin cəmahatı, o bölgənin əhli
İman gətirib Allahdan qorxsaydılar, biz onlara səmanın və yerin bərəkət qapılarını açardıq. Vələkin kəzzəbu, lakin onlar yalanladılar. Yalan saydılar və əxadnəhum biməkənu yəksibun. Və biz də deyir, onları kəsb etdiklərindən dolayı yaxaladıq. Burada da gördüyünüz kimi Allah təala yenə də bizə bəyan edir. O qövüm ki, Allahı yalanladı, onun Rasulunu yalanladı, tabi olmadı o dinə və yaxud o dini öz həyatında tətbiq etmədi, Allah təala onlara bəla göndərdi. Yalanladıqlarından dolayı Allah təala onlara bəla göndərdi və deyir ki, biz onları etdiklərindən dolayı yaxaladıq. Demək, bunlar hamısı nəyi göstərir? Bunlar hamısı onu göstərir ki, nə biz qazanırıqsa öz əlimizlə etdiklərimizdir. Nə başımıza gətirir. Necə ki, Quran-ı Kerimdə neçə-neçə ayələr var. Allah təala deyir ki, sizin başınıza gələn hər bir pislik öz əlinizlə qazandığınızdır. Səmada, dənizdə, quruda, hər yerdə nə baş verirsə fəsad, hamısı insanların əli ilə etdikləridir. Və bu barədə Quran-ı Kerimdə kifayət qədər ayələr və Peyğəmbər sallallahu aleyhi və səlləmin mübarək sünnəsində hədislər vardır. Həmçinin Rasul sallallahu aleyhi və səlləmin bir hədisi var ki, o hədis bizə göstərir ki, çətinlikdən, sıxıntıdan, aclıqdan, hər hansı bir imtihan olursa olsun, Allahın dininə qayıtmaqdan başqa heç bir şey bizi oradan çıxara bilməz. Və bəziləri görsən, çox əfsuslar olsun ki, mitingləri cihad adlandırırlar. Mitingləri cihad adlandırırlar və mitinglərdə ölənləri şəhid adlandırırlar. Dedik ki, eşitdir, yalnız ki, Ərəb ölkələrində bunun şahidi oluruq artıq neçə illərdir ki, hələ də sakitləşmək bilmir. Ölür orada kimlərsə, deyirlər ki, filan kəs şəhid olur, filan kəs şəhid olur. Və beləcə nə edirlər? Fitnəyə ibadət donu geyindirirlər, fitnəyə cihad donu geyindirirlər və beləcə həm insanları fəsada sürükləyirlər, həmçinin də İslam dininə ləkə gətirmiş olurlar ki, bu necə dindir ki, insanların qanının axıdılmasına səbəb olur. Rasul sallallahu aleyhi və səlləm o hədisdə buyurur ki, o zaman ki, siz ticarətinizdə faizlə məşğul olacaqsınız, faizlə ticarət edəcəksiniz, inəklərin quyruğundan yapışacaqsınız, yəni mala heyvana bağlanacaqsınız, əkin piçindən razı qalıb onunla məşğul olacaqsınız və Allah yolunda olan cihadı tərk edəcəksiniz, Allah təala sizin üzərinizə elə bir zillət indirəcək ki, onu heç vaxt sizdən çəkməyəcək, ta ki siz Allahın dininə qayıdana qədər. Ta ki siz dininizə qayıdana qədər. Demək, əgər ki, biz artıq bugünkü bu devirdə dini imanı arxa plana qoyub, dünyaya bağlanmışıqsa, ibadətləri tərk edirik, dünya malını Allahın dinindən üstün tuturuq, ibadətləri tərk edirik, namaz kimi, oruc kimi, həc kimi, zəkat kimi və s. bu kimi digər ibadətləri tərk edib, dünyaya allanırıqsa, artıq bu hədisdən bizim nəsibimiz vardır. Allah da üzərimizə zillət indirəcək. İstər o zillət qeyri-müsəlmanların əsarəti altında yaşamaq olsun, istər o zillət aclıq olsun, qıtlıq olsun və s. nə olursa olsun fərqi yoxdur. Əsas odur ki, artıq o zilləti Allah da Allah çökdürür o qövmün üzərinə. Və həmçinin o ki, qaldı ki, bu mitingləri filan cihad adlandırmaq, ora çıxmaq, ibadətdən saymaq, haqqı demək, zalimə, zülmə qarşı çıxmaq və s. bu kimi sözlər, aldadıcı sözlər, görək ki, bunlar İslami terminlərdir və s. Bunlar hamısı fitnədir. Görürsünüz ki, orada deyir ki, insan deyir ki, əgər ki, siz deyir, dünyaya bağlanıb, faizlə məşğul olacaqsınız və Allah yolunda cihadı tərk edəcəksiniz. Və bu nə göstərir? İnsanlar haramda olduğu halda heç vaxt onlar cihad edə bilməzlər. Nə qədər ki, insanlar nəfisləri ilə cihad etməyiblər, nə qədər ki, insanlar şeytanla cihad etməyiblər, onlar başqa cihaddan danışa bilməzlər. Həmçində, qardaşlar, cihad elə bir ibadətdir ki, cihad rəhbərin, devlət başçısının bayrağı altında qeyri-müsəlmanlara qarşı olur. Daim müsəlman dövlətində müsəlman rəhbərinə qarşı, müsəlman xalqı arasında sabitliyi pozmağa, əsla buna cihad, zülmə qarşı çıxmaq və s. bu kimi bəzədici sözlər qoşmaq açıq-aşkar Allahın dininə olan bir iftiradır və Allahın dininə olan bir xəyanətdir. O insanlar ki, İslami şüarlarla insanları bu kimi mitinglərə çağırırlar, onlar qoy Allahdan qorxsunlar və bilsinlər ki, bir gün Allahın qarşısında dayanıb, insanların qanın axıtdıqlarından ötürü cavab verəcəklər qiyamət günü. Həmçinin qardaşlar, bu kimi şeyləri, mitinglərin haram olmasına da əsas səbəb odur ki, fəsadı ondan bir fəsadla dəf eləmək.
fəsadı ondan pis fəsadla dəf eləmək. Biz bilirik ki, aclıq yaxşı şey deyil. Elə bilməyin ki, biz müsəlmanlar aclığın tərəfdarıyıq, baxalığın tərəfdarıyıq, qıtlığın tərəfdarıyıq. Əsla belə deyil. Biz hələ dualarımızda həmişə sülh, əmnaman, bol ruzu istəyirik Allah Taala'dan. Sadəcə biz onun tərəfdarı deyilik ki, aclıq problemin uşaqların yetim qalması ilə əvəz eləyək. Aclıq problemin, qıtlıq problemin məktəblərin, məscidlərin, ictimaiyyətin dağılması ilə ortadan qaldırmağa çalışmaq. Bunlar əsla heç də çıxış yolu deyildir. Necə ki, görürsünüz, ərəb ölkələrində hansı ki adın ərəb baharı adlandırıblar, əslində bunlar heç bir ərəb baharı deyil. Bunlar əslində qərbin baharıdır. Müsəlmanların düşmənlərinin baharıdır. Və müsəlmanların isə bu mitinglər hamısı payızına və qışına çevrildi. Və görür ki, hələ də sabitlik tapa bilmirlər. Bəzi yerlərdə o insanlar ki, çağırdılar insanları çıxmağa, danışmağa və s. Və özləri də hətta elə oldu, gəldilər hakimiyyətə. Lakin onlar özləri daha da pis vəziyyətə qoydular. Və bunu da bir görürük. Və müsəlman gərək bir dəfə, necə Rasul sallallahu aleyhi ve sellem buyur ki, bir dəlikdən iki dəfə sancılmaz. Və biz bunu görürük, bizim oradakı qardaşlarımız hansı vəziyyətdə yaşayırlar. Aclıq, qıtlıq, hətta qeyri-müsəlmanlara yalvarış vəziyyətində çatıblar ki, onlara sıxınacaq versinlər öz ölkələrindən müvəqqəti olaraq. Məyər budur mu İslamın məqsədi, məyər budur mu İslamın qayəsi? O zaman ki, alimlər çəkindirəndə, deyəndə ki, getməyin belə fitnələrə, rəhbərə qarşı ümumiyyətlə çıxmaq olmaz. Hətta zalim olsa belə, deyirlər ki, bu alimlər sultana işləyən alimlərdir, sultanın alimləridir, devlətə işləyən alimlərdir, Allahın dininə xəyanət edən alimlərdir. Lakin onlar deyənlər özləri artıq bu günlərə o fitnəni yaşayırlar. Və elə-eləyə bizim ölkəmizdə də bu şeyi biz yaşamayaq, çünki bu hamısını görə-görə gəlirik. Həsən Əl-Basri rəhməllahu buyurur ki, fitnə gəldiyi zaman onu alimlər bilər, cahillər isə bilməz. Fitnə ki, baş alıb gedəndə, artıq üz döndərib gedəndə, artıq onu alim də bilir, cahil də bilir. İndi bugünkü vaxt, qardaşlar, əziz Azərbaycan müsəlmanları, bugünkü vaxt bu fitnənin gəlişini biz görürük. Biz bilirik ki, bu fitnədir. Və siz də artıq bilirsiniz, eşidib hamısının xəbəriniz var ki, bunun nəticəsi nə ilə qarşılanacaq. Və elə bilməyin ki, bu çıxış yoludur. Çıxış yolu yalnız və yalnız Allahın dininə qayıtmaqdır. Və siz də artıq bilirsiniz, hamı bilir ki, bu fitnədir. Bu sabitlik, əmnamanlıq, qıtlığın daha da pisləşməsinə, daha da acınacaqlı olmasına əsas bir səbəbdir. Və Allah həmd olsun ki, artıq neçə illərdir biz bu ölkədə sülh, əmnamanlıq və sabitlik içində yaşayırıq. Biz bu ölkədə neçə illərdir bu ölkənin vətəndaşları öz ailələrini qoyub arxayıncasına gedib başqa yerlərdə, başqa ölkələrdə və yaxud öz işlərində günlərdə evində olmadan rahat ruzi dalınca gedirlər. Bu olmasa əmnamanlıq, sülh, əslində daha da vəziyyət pisləşəcək. Necə ki, İbrahim əleyhissalam öz zövcəsi olan Həcəri gətirib Məkkənin çölündə tərk edib getdiyi zaman körpə İsmaillə Allaha dua etdi. Dedi ki, ey Allahım, bu bölgəni əmnamanlıq bir bölgə et və bunların əhlinə ruzi ver və insanların qəlbini bura yönəlt. Baxsanız, İbrahim əleyhissalam ən birinci oraq üçün əmnamanlıq istədi, sonra ruzi istədi. Çünki əgər əmnamanlıq olmasa, nə qədər sərvətlər də olsa, ondan yararlanmaq mümkün deyildir. Həmçinin o əmnamanlıq olmayan yerlə heç kim də ticarət etmək istəmir. Heç kim orana müqavilələr bağlamaq istəmir. Və bu da aclığın, qıtlığın əksinə daha da artmasına səbəb olan bir şeydir. Və ona görə Allaha üst tutmaq lazımdır, Allaha sığınmaq lazımdır. Günahlarımızdan tövbə eləmək lazımdır. Necə eşitdiniz öncədə ki, Allah Taala buyur ki, əgər siz öz halını dəyişmədiksə, Allah da onların halını dəyişməz. Ona görə gəlin biz özümüzə qayıdaq, özümüzü islah eləyək, günahlarımızı təmizləyək, tövbə eləyək, Allaha yönələk və Allah Taala da bizim halımızı düzəltsin, gözəlləşdirsin. Çünki əgər Allah Taala bir şey vəd verirsə, vədinə ondan daha sadiq kim ola bilər? Əlbəttə ki, heç kim. Ona görə Allah Taala'dan dua edib istəyirik ki, Allah Taala bizim ölkəmizə, xalqımıza sülh, əmnamanlıq versin və bizə olan nimətlərini daha da artırsın və bu ölkədə sabitliyi pozmağa çalışan istər xarici, istər daxili düşmənlərin tezliklə cəzasını versin və kimlər ki bunu bilmədən edir, Allah Taala onlara hidayət versin və onları islah etsin. Allahumma salli və sallim və barik alə nəbiyyina Muhammad və alə alihi və sahbihi əcməin və axiru da'vana anil hamdulillahi rabbil alamin.